Dəyərli Avtoamerika saytının izləyiciləri, hər birinizi salamlayıram. Bugün sizlərə aksiyonda tezliklə oynayacaq Hyundai Sonata hibrid təqdim edirəm. Buyurub baxa bilərsiniz. Avtomobil tez bir zamanda aksiyonda oynayacaq. 2021-ci ildir. 83 min mildən yol gedibdi. Yüngül arxa zədəsi var. İndi göstərəcəm, baxarsınız. Sinifinin full versiyasıdır. Avtomobil 2 motor, hibrid, benzindir. O yüzden avtomobil almaq istəyən müştərilərimiz bizimlə əlaqə saxlayın. Qısa bir vaxtda aksiyonda oynayacaqdır. Hər birinizə avtomobil almaq istəyən dostlar, tanışlar almaq istəsəz bizlərə müraciət edə bilərsiniz. Bu və ya digər avtomobillər. Gördüyünüz kimi avtomobil arxa buferində, bagajında da yüngül zədəsi var. Qalan indiyə qədər heç bir zədəsi olmayıb. O yüzden almaq üçün tələsin. Hər bir hansı bir başqa digər avtomobildə almaq istəsəz bizlərlə əlaqə saxlaya bilərsiniz. Ünvanımız Patandart Maşın Bazarı, Avtosalon 23 və yaxud da Avtoamerika saytı vasitəsilə bizimlə telefon nömrələri var və profildə də telefon nömrələri var. Hər biri ilə əlaqə saxlayıb daha geniş informasiya əldə edə bilərsiniz. Dostlar, bundan başqa da xatırladım ki, istənilən ölkədən, istənilən auksionlardan avtomobil sifarişi bizlə verə bilərsiniz. Gördüyünüz kimi salonu da tam səliqəli vəziyyətdədir. Bu avtomobilin kərpiç salondur. Prospektdə göstərirəm, 83 min mildən gedir. Heç bir qüsuru yoxdur. Görsənən ancaq arxa bufer bagajında yüngül zədəsi var. O yüzden avtomobil tam saz vəziyyətdə yoxlanışlardan, Carfax yoxlanışından və yaxud digər yoxlanışlardan keçib sizin yolunuzu gözləyir. Almaq istəyən bizimlə zəhmət olmasa əlaqə saxlasın. Dostlar, hər birinizə öncədən təşəkkür edirəm. Videoya baxdıqsa bəyənib paylaşmağı unutmayın. Özünüzə lazım olmasa da dostunuz, qohumunuz maşın almaq istəsə düzgün ünvana müraciət etsin. Sağ olun, növbəti videolarda görüşərik.